Ağcabədi rayon sakini Orxan Rızayev polisə müraciət edərək bildirib ki, ona məxsus olan mağazadan oğurluq edilib. Rayon polis şöbəsində keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunub ki, oğurluq hadisəsini Xəyal Qurbanov edib. Xəyal Qurbanov ilkin ifadəsində törətdiyi əməli səmimi itiraf edərək, mağazadan gecə saatlarında siqaret və digər əşyalar oğurladığını deyib. Xəyal Qurbanov tutularaq istintaqa cəlb olunub. Qapını girdim, gördüm içəri. Oğurladığım siqaretləri aynı olunur neyindədir? Oğurladığım siqaretləri gizlətdim, 5 mərtəbənin yanında gizlətdim. Sonra söldə, sonra neydi? Sonra siqaretdə gəldim, gördüm ki, sər-səri yoxdur orada. Oradan da kimsə oldu? Hə, oradan da kimsə. Oğurlamayıb, bir zibirliyin içində gizləmişdin, harbi gizləmişdin? Hə, zibirliyin içində gizləmişdin. Zibirliyin içində gizləmişdin, zibirliyin maşında gəldən siqaretlər apar. Hamısın, hamısın. Mağazadan ümumi dəyəri 450 manat olan müxtəlif markalı siqaretləri gizli üsulla talamışdır. Faktla bağlı tərəfimizdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.3-cü maddəsi ilə cinayət işi başlanıb, istintaq davam etdirilir. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.